Baş sponsor Top Status Paco. Nani? Hayallerim yarı. Öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevgilim vardı. Ana, ben şehit oldum. Yerim güzeldi. Peki ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. İlahi askerlerimizi koru. Vatan, sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var, Azerbaycan'ım. Ramil elə balacalığından da mil verirdi. Deməli, hökumətə xidmət eləmək üçün çalışırdı. O əskərliyin çəkib tutardı. Elə gələn kimi bir ayın ərzində Vayankomatdan dedilər ki, bəs səni yollayaq gizlilik məktəbinə. Gəldi məndən, soruşdu, dedi, papa, sənin fikrin nədir? Dedim, valla, get də, daha yaxşı, bu bir yaxşı şansdır sənin üçün, hökumət tələb edir, get, oxu. O gedib oxudu Bakıda, qutaran kimi Naxçıvana verdilər təyinatı. Orada hökumətin zadı xidmətin yerinə başa vurandan sonra təzədən müqavilə bağladı, yenə işlədi orada. 6 ildir nə qədər orada işlədi. Elə oldu ki, gidiş-gəliş ağırlaşdı, samolyotla gedib gəlirdik biz. Nəsə Müdafiə Nazirinə, Prezidentə ərizə yazdım ki, yerin dəyişin. Yerin dəyişin, gəlsin hələ yaxına ki, gidib gəliş olsun. Evli idi, 2 oğlu var. Nəsə, axıra sözümü, ərzəmi qəbul elədilər, onu yolladılar bura. Goranboya, Qızılhazı kəndinə. Orada xeylə xidmət eləndən sonra köçüdülər Tərtərə. Tərtərdə axıra qədər Tərtərdə xidmət elədi. Axıra 20 ili başa vurmuşdu. Elə oldu ki, dedi ki, xidməti başa vurmuşsan, gəl çıx da pensiyaya, yoldaşların çıxır, deyir yoldaşların ki, gəl çıxaq pensiyaya, da özə bəs eləyir. Dedi, yox. Nə qədər dedi, Qarabağımız var, düşmən altında bir, mən çıxmayacağım, mən qalacağım hələ burada. Təzədən 5 ildə müqavilə bağladı, qaldı Tərtərdə. Onun da 1 ili qalıb müqaviləçi başa çatmağa
bu döyüş başladı. Taleyi belə gətirib. Şükür Allah'a ki, zəhməti yerə qalmadı, torpağımız alındı. Qanı yerdə qalmadı şəhidlərin. Çox sağ olsun, hökumətimiz üstünə düşdü. İndi nə qədər? Taleyi belə gəldi, şəhid oldu. Mənim böyük oğlum Qarabağda, Ağdərədə döyüşüb. İndi Qarabağ əlilidir, hal-hazırda. Bu oğlum da orada şəhid oldu. Allah hükümətin canı sağ eləsin. Qanı yerdə qoymadı. Bir şey atasın, son sözündədir. Son sözüm odur ki, cəmi şəhidlərə Allah rəhmət eləsin. Ata-analarına səbir eləsin. Səbir diləyirəm. Bundan sonra da hökumətimiz üstümüzdə qüvvəsi var. Heç kim hökumətimizə də bata bilməz. Elə İlham Əliyev demişkən, dəmir yumruq var. Nə qədər dəmir yumruq var, qorxumuz yoxdur. Ramin uşaq vaxtı ən çox marağı idmanda idi. Futbola çox gedirdi. Məktəbdən gələn kimi tapmırdım. Selə soraqlaşırdım, deyirdilər, futbolda uşaqlarla futbol oynayır. İdmana çox maraqlı idi. Elə mən evlərinə gedəndə də həmişə hərbidə olanda deyirdim, amma səhərdən nə vaxta qədər, səhərdən elə idman eləyirik. O başlarından gedirdi, niyə bu tezlikdən idmana gedirik, idman eləyir orada da. Birinciliyi qazanırdı həmişə idmanda, hərbidə olanda da. Ən çox sevdiyi məşğuliyyət, valla dərsə gedirdi, məktəbi qutaran kimi eşitdi hərbiliyi, hərbiçiliyə getməyi sevindi. Mən belə. Vəbşey, malqara saxlayırdıq da, xoşlanmırdı. Malqaradan zaten xoşlanmırdı, deyirdi, istəmirəm. Elə eşitdi ki, hərbiçiliyə çağırla Allahdan istədi, dedi ki, mən hərbiçi olmaq istəyirəm. Şəhid olmuşdan qabaq sizinlə son zəfərdə baxmamışdı. Zəng vurdu mənə, heç xəbərim yoxdur heç nədən. Mənə zəng vurdu, dedim, ama necəsən? Mən də onunla danışdım, sevindim mən. Dedim, Rami, həmişə evində, işində, dedim, nə yaxşı evdəsən, həmişə evdə olanda mənə zəng vurdu, çasta yox. Heç mən də ona zəng vurmurdum, çasta olanda. Dedim, nə yaxşı evdəsən, ay bala. Güldü bir haqqırıqla, güldü, dedi, ay hay, dedi, evdəyəm. Pəs dedi, uşaqları yolladım Bərdəyə, ay mama. Mən də məhtəl qaldım, dedim, niyə ayıram? Nə olub ki? Dedi, vəziyyət pisdi. Dedim, niyə ki vəziyyət pisdi? Dedi, ki, heç nədə mama. Yaxşı olacaq, narahat olma, dedi, qorxma. Hər şey yaxşı olacaq. Elə bunu dedi, verdi Adbaya. Zeynəblə danışdım yoldaşı ilə. Dedi, gətirdi, bizi göndərdi taksi ilə, zəng vurub taksiyə ilə iş yerindən, uşaqları çatdırdı Bərdəyə. Bəs bizi gəlin götürün Bərdəyədə, kiramı getdi. Son dəfə Son dəfə mənlə onu danışdım. Son sözü nə olmuşsun? Son sözü oldu ki, hər şey yaxşı olacaq, mama, narahat olma, darıxma. Hər şey yaxşı olacaq, son sözü o idi. Ramınla xoşunuzda qalan ən xoş hatırlan benim hocam. Ramil çox mehriban uşaq idi. Uşaqlarımın içində ən mehribanı, gülər üzü, həmişə üzü gülərdi. Biri bir çək baxanda deyirdi, niyə elə baxırsan gülgünə. Çox gülər üzü uşaq idi o. Məni çox istəyirdi. Uşaqlarının, ailəsini çox istəyirdi. Vətənini çox istəyirdi. Deyirdim, Ramil, bəsdir. Çıx pensiyaya deyirdi, nə qədər Qarabağ oradadırsa. Mən çıxmayacağım. Xəstəxanaya getdim yanına, 5 nömrəliyə. Görüşdüm. Heç.
yeri yok idi, pörtmüşdü sifətiz adı da. Alnından öptü, dedim Ramil necəsən? Qaldırdı yanmış əllərini, göyə bağlıydı, dedi mama şükür, sağalacağam şükür Allah'a. Ondan sonra onu dedi mənə ki, mama Qarabağ alınsa, torpaqlarımız alınsa, ölsən də dərdim olmaz. O söz, axırıncı dəfə o söz dedi mənə, xəstəxanada. Məndən sonra yoldaşı girdi yanına. Yoldaş nə deyib ki, heç nəyi soruşmamış deyib, görəsən o yanlarda nə xəbər var. Tərtərdə ki, olublar, o səpələrdə yaxındılar. Yoldaşın da hər şeydən xəbəri olurdu. Görəsən o yanlarda nə xəbər var, Zeynəb də deyib ki, yoldaşın, pəs sən nə haldasın, hələ o yanları fikirləşirsən, sən. Yerləri nurlandı olsun, yerləri cənnət olsun, bütün şəhidləri, Azərbaycan şəhidlərini. Azərbaycanım, doğma diyarım.
ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan sağ olsun.